Laçın şəhərinin 2022-ci ilin 26 avqustunda Azərbaycanın nəzarətinə keçdiyi gündür. Həmin tarix 2-ci ildir ki, ölkə başçısının sərəncamına əsasən Laçın şəhər günü kimi qeyd edilir. Uzun illər düşmən işğalında qalan bu torpaqlar 30 ildən sonra nəhayət öz sahiblərinə qaytarıldı. Həm Laçın, həm də Laçınlılar bu gün ən gözəl gününü yaşayır. 2-ci ildir ki, öz vətənimizdə qeyd edirik, çox sevinirik. 32 il həsrətində olmuşuq, bu günləri bunun o sevincin heç bir həddi hududu yoxdur. Öz evimdəyəm, öz vətənimdəyəm. Laçının hər gün bir kəndini, bir bölgəsini kəşf eləməyə çalışıram. Gördükcə daha çox vuruluram, daha çox sevirəm bulaqlarını, şəlalələrini, meşələrini, göllərini, İsti suyunu və s. və ilə axırda hər gördüyün yerdə Laçına daha çox aşıq olur insan. Mənim həm sevincli günümdür, həm kədərli günümdür. Sevincli günümdür ki, Laçın azaddır, Azərbaycan torpaqları bütövləşib. Kədərli o günümdür ki, mən Laçından çıxanda da həqiqətən mənim həyat yoldaşım döyüşdə olub. Mən uşaqlarımı götürüb çıxmışam. Kədərli günüm odur ki, mən Laçın torpağına qədəm qoyub gələndə mən elə təsəvvür edirdim ki, bəlkə də həyat yoldaşımı bu Laçın torpağında taparam. Amma bir sutka Laçın şəhərini gəzəndən sonra mən artıq hiss elədim ki, həqiqətən Oqtay Güləliyev yoxdur.